Stresli həyat, yuxusuzluq, depressiya, tez-tez ağlamaq, hirslənmək, lazımsız məlumatları yaddaşda saxlamaq, bir işi öyrənərkən bir neçə işlə məşğul olmaq, yaxın vaxt ərzində baş verən hadisələri unutmaq, baş verən problemlərdən qaçmaq istəyi. Bunlar sizə tanış gəlirmi? Bəli, çox təəssüf ki, günümüzün ən aktual mövzularından biri də unutqanlıq, başqa adla desək yaddaşsızlıqdır. Bu məqaləmizdə unutqanlığın səbəbi nələrdir və yaddaş pozğunluğunun qarşısını almaq üçün nələrin edilə biləcəyini göstərəcəyik. Videonu izləməmişdən öncə dəyərli bir kanalına abunə olmağı və bildirişləri açmağı unutmayın. Bir çox insan yaşlaşdıqca unutqanlıq problemi ilə üzləşir. Unutqanlığın səbəbləri arasında nevroloji və psixiatrik xəstəliklər də var. Bunların arasında ən çox bilinən mərkəzi sinir sisteminə təsir edən problemlərdir. Ağla Alzheimer və ona bənzər xəstəliklər gəlir. İnsanlar arasında unutqanlıq xəstəliyinin yalnız yaşlılarda görülməsi barədə bir fikir olsa da, bu doğru fikir deyil. Hər yaşda olan insanlar fərqli səbəblərə görə unutqanlıq xəstəliyinə düçar ola bilərlər. Müasir dövrümüzdə gənclər də amneziyadan əziyyət çəkirlər. Bəzi hallarda unutqanlıq normal hesab edilə bilər və gündəlik səbəblərə aid edilə bilər. Ancaq ilk olaraq onu demək olar ki, unutqanlıq vitamin çatışmazlığı və ya hormon çatışmazlığı nəticəsində meydana gəlir. Bundan əlavə, nevropsixiatrik xəstəliklər olan Alzheimer və demensiya sonrakı yaşlarda da ortaya çıxa bilər. Bu xəstəliklərin ən çox görülən simptomları arasında unutqanlıq və ağır depressiya var. Demensiya və Alzheimer xəstələrinin həyatlarını davam etdirməsi çox çətindir. Bu səbəbdən ətrafdakı insanlar və ailələri bu xəstələrin həyatını asanlaşdırmaq üçün diqqətli olmalıdırlar. İnsan orqanizmində B12 vitamininin əskik olması da iş və şəxsi həyata mənfi təsir göstərir. Özünü davamlı olaraq yorğun hiss etmə B12 vitamininin əskikliyində ən çox rast gəlinən əlamət hesab olunur. Bəs bu hansı qidalarda var? Bura qırmızı ət, toyuq, balıq, dəniz məhsulları, yumurta, pendir, süd, qatıq gündəlik olaraq menyunuzda iştirak etməlidir. Digər əlamətlərə qan azlığı, konsentrasiya problemləri, yuxusuzluq, depressiya, qəbizlik, ürək bulanması, köpmən əl və ayaqlarda üşümə və s. aid edilir. Bu problemin həlli zamanı ilk öncə düzgün qidalanmaya fikir vermək lazımdır. Bəs unutqanlığı aradan qaldıran qidalar hansılardır? Unutqanlığa yaxşı təsir edən qidalar əsasən omega yağları, vitaminlər və karbohidratlarla zəngindir. Adətən omega 3 yağları ilə zəngin ton, somon kimi balıqlar unutqanlığa yaxşı təsir göstərir. Protein qaynağı olan bu balıqlar ümumi sağlamlıq baxımından da faydalıdır. Həftədə 2-3 dəfə balıq yemək yaddaşı gücləndirir. Y vitamini ilə zəngin olan quru meyvələr unutqanlıqla mübarizədə effektli qidadır. Qoz, fındıq, badam, idə kimi meyvələrdən gündə bir ovuc yemək yaddaşın qorunmasına kömək edir. Qara şokolad yaddaşın möhkəmliyi üçün əvəzolunmaz qidadır. Tərkibindəki kofein konsentrasiyanı artırır və enerji verir. Lakin 50-70% arasında kakaosu olan şokoladlardan istifadə etmək lazımdır. Çox istifadə etmək zərərlidir. Gündə 10-15 qram şokolad yemək lazımdır. Adətən beynin digər orqanlar üçün davamlı oksigen almaq üçün qan axınına ehtiyacı var. Yulaf əzməsi, buğda çörəyi və oxşar digər qidalar xolesterolu aşağı salaraq damar tutulmasının qarşısını alır. Ağ çörəyi buğdayı çörəklə əvəzləmək yaddaşın qorunması baxımından əhəmiyyətlidir. Antioksidantla zəngin olan nar şirəsi orqanizmə mənfi təsir edən sərbəst radikallarla mübarizədə yaxşı təsirə malikdir. Portağal, çiyələk, greyfurt kimi meyvələr də beyin hüceyrələrini qoruyur. Nar suyu turş olarsa su ilə qarışdırıb içə bilərsiniz. Qəhvənin yarısı qədər kofein tərkibi olan yaşıl çay konsentrasiyanı artırır, ruh halını yuxarı qaldırır və unutqanlığa yaxşı təsir göstərir. Beyin və digər orqanları qoruyan yaşıl çay təzə dəmlənməlidir. Kimyəvi maddələrlə bol olan yaşıl çay isə zərərlidir. Yaşıl çayı dəmləyib isti və ya soyuq halda içə bilərsiniz. Folik asid və mineralla zəngin ispanaq unutqanlığı aradan qaldırmaqda faydalıdır. Tərkibində olan yod, dəmir Alzheimer xəstəliyindən qorunmaq və yaşla bağlı unutqanlığın müalicəsi üçün mühüm vitamindir. Bir kasa çiğ ispanaq günlük folik asid ehtiyacının 60%-ni ödəyir. Antioksidant növü olan alman, qırmızı soğan və brokolli yaddaşı inkişaf etdirmək üçün vacibdir. Brokolli həmçinin folik asid üçün ideal qaynaqdır.
Likopen pomidorda yer alan güclü antioksidantdır və xüsusilə sərbəst radikalların səbəb olduğu hüceyrə təxribatını əngəlləyir. Mütəxəssislər yemişanın yaşla bağlı yaddaş pozğunluğunu aradan qaldırdığını bildirirlər. Davamlı olaraq yemişandan istifadə etmək öyrənmə həcmini artırır. Yaddaşı gücləndirmək üçün gündə bir ovuc yemişan yeyin. Qaragilə meyvəsi sidik yolu infeksiyalarından, görmə qabiliyyətindən, ürək xəstəliklərindən, həzm sistemi xəstəliklərindən, depressiya və bir çox xəstəliklərə kömək edir. Məlumata görə bu meyvənin tərkibində olan fosfor, maqnezium kimi təsirli minerallar və A, B, C qrupu vitaminlər beyin sağlamlığı üçün idealdır və unutqanlığa xeyirlidir. Eyni zamanda kartof, mərcimək, noxud, banan kimi qidaların da yaddaşın güclənməsində böyük təsiri var. Əziz izləyicilər, video ilə bağlı suallarınız və ya bizdən gözlədiyiniz, sizlərdə sual yaradan mövzular varsa, inşallah ki, rəy bölməsində yazın, növbəti videolarımızı sizin suallarınız daxilində edək. Dəyərini Bil kanalına abunə olmağı və videoları bəyənməyi unutmayın. Sağlam, gözəl və dəyərli qalın. Hələlik.